Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirilməsi hər zaman dövlət siyasətinin əsas prioritetlərindən biri olub. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev deyib. Sahil Babayev bildirib ki, növbəti ildə əmək pensiyalarının orta məbləği 338 manat, yaşa görə pensiyaların məbləği isə 370 manat təşkil edəcək. Nazir qeyd edib ki, bu rəqəmlər bu ilin göstəricilərindən 13% çoxdur.